qulluqçu vətənin müdafiəsində şəxsi məsuliyyət daşıyır. Həmin məsuliyyətin əsas mahiyyəti gənc əskərin ordu sıralarına daxil olarkən təntənəli surətdə içdiyi hərbi antda təzahür edir. Odur ki, gənc əskərlərin and içmə mərasimi ordu və xalq arasındakı qırılmaz vəhdəti nümayiş etdirən və böyük ictimai əhəmiyyətə malik olan bir tədbirdir. Biz bunu Dövlət Sərhəd Xidmətinin Göytəpə Sərhəd Dəstəsinin en sayılı hərbi hissəsində keçirilən and içmə mərasimində əyani surətdə müşahidə etdik. Öncə gənc əskərlər hərbi hissənin sıra meydanında düzüldülər. Sonra şəxsi heyətə and içməyə çıxarmaq üçün hərbi hissənin qərargah rəisi təqdim olundu. O şəxsi heyəti iki qrup şəklində and içməyə çıxardı. Gənc əskərlər hərbi andın mətnini oxuduqdan sonra sərhəd qoşunlarının komandanı general polkovnik Elçin Quliyevin təbrik məktubu oxundu və təntənəli miting açıq elan olundu. Ardınca Azərbaycan Respublikasının dövlət himni oxundu. Bunun ardınca hərbi hissə komandiri çıxış etdi. Sonra isə söz valideynlərə verildi. Əziz əskərlər, bir valideyn olaraq biz fəxr edirik ki, xalqımızın dayağı, dövlətimizin gələcəyi və millətimizin firavanlığı yolunda siz bundan sonra da öz xidmətinizi göstərəcəksiniz. Əskər valideynlərinin çıxışından sonra Dövlət Sərhəd Xidməti rəisinin müavini general-leytinant Azad Ələkbərova söz verildi. O öz çıxışında hərbi andın vətəni müdafiə edən əskərin çiyinlərinə qoyduğu məsuliyyət yükündən və dövlət sərhədlərini göz bəbəyi kimi qorumağın vacibliyindən danışaraq gənc əskərlərə xidməti fəaliyyətlərində uğurlar arzuladı. Bundan sonra təntənəli keçid oldu. Hərbi and vətənə səlamət andıdır. Bugün əlamətdar günlərdən biridir. Təntənəli keçidin ardınca sərhədçi marşı ifa edildi. Övlad valideynin güzgüsüdür deyirlər. Bu mənada hərbi and içmə mərasimində iştirak edən valideynlər öz övladlarını hərbi geyimdə görərkən bundan böyük iftixar və qürur hissi keçirirdilər. Onlar təntənəli surətdə hərbi and içən övladlarının dövlət sərhədlərini etibarlı mühafizə edəcəklərinə inandıqlarını və bununla fəxr etdiklərini bildirdilər. Fəxr edirəm ki, mənim oğlum vətənin sərhədlərini layiqincə qoruyacaq. Sevinç həyəcanı keçirirəm, balam vətəni qoruyur. Sərhədləri mühafizə edəcək gənc əskərlərə gəldikdə isə onlar vətən qarşısında daşıdıqları məsuliyyəti dərindən dərk etdiklərini və Azərbaycan Respublikasına xidmətdən böyük qürur duyduqlarını söyləyiblər. Bir gün hərbi andı qəbul etdim və Azərbaycan sərhədlərini qoracağıma söz verirəm, düşmənə qarşı amansız olacağım və Azərbaycan Respublikasına xidmət edirəm. Mən fəxr edirəm ki, bugün and içirəm. Sərhədçi andı müqəddəsdir. Onu qoruyub saxlamaq lazımdır. Sərhədi daim nəzarətdə saxlamaq lazımdır. Fəxr edirəm ki, sərhədçiyəm. Qeyd edək ki, sərhədçi əskərlərin istər mənəvi psixoloji, istərsə də döyüş hazırlığının yüksəldilməsində 2010-cu ilin martından fəaliyyət göstərən Dövlət Sərhəd Xidmətinin təlim-tədris mərkəzinin böyük rolu var. Burada hərbi and içmə mərhələsində olan gənc əskərlərə ixtisaslı kadrlar tərəfindən müvafiq təlim-tədris məşğələləri keçirilir. Mərkəzdə kompüter texnologiyalarına əsaslanan müasir tədris avadanlıqlarından istifadə olunur. Atəş hazırlığı fənnindən növbəti tədris məşğələsi zamanı biz bunun əyani şahidi olduq. Burada göstərilir. AP-74-ü zərbə tədris mexanizmindən çaxmaq çərçivəsi buraxılır. Dərsin nəzəri hissəsində avtomat silahı haqqında elmi biliklərə yiyələnən gənc əskərlər sonra bunu virtual hədəflər üzərində tətbiq edirlər. Canlı əskərlər, indi isə sizinlə interaktiv tirdən AP-74 silahından düzgün nişan alma qaydaları və tərəflərə atəşin açılma sürət məşğələ keçiriləcəkdir. AP-74 silahından ilkin olaraq ayaq üstə,
Diz üstə və uzanar. Üç anda hədəflərə atəş açacaq. Əsgər Quliyev əsgər Əliyev. Mə! Dəli nöqtələrlə. Nə oldu? Atəş! Dövlət sərhədinin etibarlı mühafizəsini təmin etməyə borclu olan əskərlər üçün şərti sərhəd pozucusunun aşkarlanaraq tutulması mövzusunda da səmərəli tədris saatları təşkil edilir. Tədrisin təşkilində texniki vasitələrdən və tədris kinofilmlərindən geniş istifadə olunur. Bu kadrlarda gənc əskərlər təlim tədris mərkəzinin əməkdaşları tərəfindən çəkilmiş bir film əsasında məlumatlandırılırlar. Əmr verildikdən sonra həyəcan qrupu dərhal hadisə baş vermiş istiqamət üzrə hərəkət edir, pərdələyici dəstə isə qapama hüdudunda dövlət sərhədini qapayır. Təlim tədris mərkəzində gənc əskərlərin sıra təliminə də ciddi fikir verilir. Bu baxımdan sıra nizamnaməsinin müvafiq maddəsinin tələblərinə uyğun olaraq onlara hərbi salam vermə qaydaları bütün təfərrüatları ilə dərindən başa salınır. Üzlən! Hələyə! Əskər Mikaylov, bu. Sıradan üç attım çıxın. Oldu. Gənc əskərlər günün nizam qaydasına uyğun olaraq müvafiq intizam vərdişlərinə alışdırılır. Bu baxımdan səhər baxışının keçirilməsi zamanı müşahidə etdiyimiz məqamlar fikrimizə sübutdur. Təlim tədris mərkəzində gənc əskərlər hər tərəfli şəkildə təlimatlandırılırlar. Onlar asudə vaxtlarında intellektual vərdişlərə daha dərindən yiyələnmək üçün ixtisas ədəbiyyatını və dövri nəşirləri mütaliə edirlər. Hər gün bax bu pilləkənlərdən inərək müxtəlif ünvanlara doğru üst tutan Vüqar Abbasov onların arasında bir məkanı heç cür unuda bilmir. Əlbəttə bu, vətən torpaqlarının azadlığı uğrunda gərgin hərbi əməliyyatların aparıldığı və cəbhə episodlarının qeydə alındığı yerlərdir. Vüqar həmin dövrləri yada salarkən istər-istəməz mətbu səlnamələri vərəkləyir və öz haqqında yazılmış məqalələri bir daha nəzərdən keçirir. Əlbəttə bu, heç də təsadüfü deyil. 1974-cü ildə Şəkidə doğulan Vüqar Əkrəmoğlu Abbasov orta ümum təhsil məktəbini bitirdikdən sonra ordu sıralarına daxil olaraq vətənin müdafiəsi naminə öz kişilik borcunu verməyə başlayıb. Onun əskəri xidmətinin ilk mərhələsi 1992-ci ilin təqvim günlərinin payına düşüb. Vüqar həmin intizamın əlifbasını əskəri olduğu Lənkəran batalyonunda öyrənib. O, burada müəyyən hərbi təlim keçdikdən sonra cəbhə bölgəsinə yollanıb. Düşmənlə silahlı mübarizəni əhatə edən döyüş yolu isə Füzuli, Qubadlı və Laçın bölgələrindən keçib. Həmin ərazilərdə aparılan hərbi əməliyyatlarda hərbi hissənin malik olduğu 14 ədəd piyadaların döyüş maşınından 13-ü ermənilər tərəfindən vurulub. Yalnız Vüqarın idarə etdiyi piyadaların döyüş maşını salamat qalıb. Ermənilər hərbi əməliyyatların aparıldığı 6 ay ərzində onu vurmağa müvəffəq ola bilməyiblər. Düşmən tərəfin rabitə əlaqəsindən sızan informasiyalara görə onlar bildiriblər ki, Vüqarın idarə etdiyi PDM nəyin bahasına olursa olsun ələ keçirilməlidir. Lakin igid döyüşçünün qətiyyəti sayəsində onların bu niyyəti gözlərində qalıb və Vüqar üstəlik bir erməni tankını da ələ keçirib. Axşam üstü idi, gördük erməni tankı gəlir. Yəni bizdə ona güc verəsi texnikamız yox idi. Laçın rayonu ərazisində idi, kəndində. Yəni bizdə ona qabağına çıxası texnikamız həqiqətən yox idi. Tank gəlir, heç nə deyə bilmirik. Mən BMP ilə komandir etdim ki, mən gedəcəm tankın üstünə. Və Allah qismət elədi, getdim. Yalnız mən orada yolu yaxşı tanımağım mən bu tanka almağıma səbəb oldu. Qənimət kimi ələ keçirilən düşmən tankı o dövrdə həm hərbi siyasi, həm də strateji taktiki baxımından böyük əhəmiyyətə malik idi. Odur ki, Vüqarın bu şücaətinə münasibətdə ona xeyli xoş sözlər deyildi və onun qəhrəmanlığı çoxlarına nümunə göstərildi. Ermənilər mən üstünə gedəndə bir neçə yerdən atəş açmışdım. Yəni gecə idi, işıq yandırmaq olmaz BMP-nə. Və tankı qoyub qaçmışdılar. Mən tankı gördüm, tank işlək vəziyyətdədir, təzə tank. Onun rabitəsi ilə özümüzlə əlaqə saxladım və məlumat verdim ki, tankı almışam. Öz BMP-mi də saxlamışam.
Sonra xəbər verdim. Gəldilər. Orada yaxşı sözlər dedilər ki, böyük ciddilik göstərmisən. Heç kim unudulmur, heç nə yaddan çıxmır. Aradan ötən zaman müddətinə baxmayaraq, Vüqar öz silahdaşlarını yenə böyük ehtiramla xatırlayır və onların məzarlarını ziyarət edərək qəbirlər üstünə gül qoyur. Şəhidlər xiyabanının müqəddəsliyinə gəldikdə isə... Bəli, bura bizim ant yerimiz, İgid oğlanların uyuduğu Şəhidlər xiyabanıdır. Burada Azərbaycanımızın dilbər guşəsi olan Şəkin İgid oğlanlığa uyuyur və biz həmişə şəhidlərlə fəxr eləmişik, gələcəkdə də fəxr eləyəcəyik. Vətənə sədaqət müqəddəsdir. Bu baxımdan Qarabağ müharibəsi veteranı öz nümunəvi xidmətini oğlu Əkrəmə daşılayır. O, övladı ilə söhbət zamanı keçdiyi döyüş yolunun ən mühüm məqamlarını xatırladır və nəticədə onun evində gələcəyin vətənpərvər bir əsgərinin yetişdiyinə şübhə yeri qalmır. Mən Qarabağ veteranının oğlu olmağımla fəxr edirəm. Mənim arzum budur ki, böyüdükdə atam kimi igidliklə göstərim, düşmənlə vuruşum. Vətəndən pay olmaz, vətən bölünməz. Vüqar hal-hazırda Azərbaycanın düşmən üzərində əldə etdiyi üstünlüyün perspektivlərinə inanır və bunun üçün ümumilli liderimiz Heydər Əliyevin əvəzsiz xidmətlərini etiraf edir. Elə onun abidəsi önünə qoyulan bu güllər də gələcəyə olan böyük inamın ifadəsidir. Əsgər sözü yalnız daşıdığı leksik məna yükü ilə yox, həm də doğurduğu emosional təsiratla seçilir. Əsgər deyəndə istər-istəməz şöhrələrə məğrurluq, qəlblərə cəsarət gəlir. Odur ki, Göytəpə sərhəd dəstəsinin ən saylı hərbi hissəsinin gənc əsgərləri içdikləri hərbi anda sadiq qalacaqlarını sübut etmək üçün vətən torpağına əsgər sözünü həkk edirlər. Yaşa, var ol, Azərbaycan əsgəri.